Qaraheybət aviasiya poligonunda təlim uçuşları zamanı qəzaya uğraması nəticəsində şəhid olan hərbiçilərin vərəsələrinə bir dəfəlik 11 min manat siğorta ödənişi nəzərdə tutulur. Rüşvət alarkən saxlanılan məmurlar Anar Poladov və Səbuhi Rızayev hərəsi 8 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Gələn ildən başlayaraq işğaldan azad olunmuş ərazilərdə yaşayıb işləyəcək vətən müharibəsi iştirakçılarına, şəhid ailəsi və əlil statusu almış şəxslərə bir sıra vergi güzəştləri veriləcək. İstər pensiya, istər müavinət, istərsə də maaşlara təxminən 20-25% səviyyəsində artımlar olacaq. Bu sözləri millət vəkili Vahid Əhmədov deyib. Azad edilən ərazilərin yarıdan çoxu 4G şəbəkəsi ilə təmin edilib. Şabranda şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı bacısını qətlə yetirən Rüfət Quliyev həbs edilib. Bu və digər xəbərlərlə daha ətraflı tanış olmaq üçün Yeni Çağ saatına daxil ola bilərsiniz.